Baxın, İbn Teymiyyə rahimehullah deyir ki, insanın Allahdan qeyrisi üçün qəzəblənməsi tövhidin naqisliyindəndir. Tövhidin naqisliyindən. Yəni görün nə qədər bizim Allahdan qeyrisi üçün qəzəbimiz olur. Uşağa, ailəyə, yolda, maşında. Yəni gör nə qədər boş şeylərə, biz dünyavi bir şeylərə qəzəblənirik. Bunların hamısı nədir? Tövhidimizin naqisliyindən. Deməli bizim nə qədər islah olunmağa ehtiyacımız var. Nə qədər nəfsimizi, qəlbimizi islah etməyə ehtiyacımız var. Heç vaxt demə ki, tövhidi öyrənmişəm, tövhidi bilirəm, mən tövhid əhliyəm. Yox. Tövhid bir kitab deyil. Oxudun, bitirdin. Və yaxud da ki, bir dərs deyil, oturdun, eşitdin, durdun, çıxdın, getdin. Yox. Tövhid sənin bütün həyatındır. Tövhid sənin dünyadan, dünyaya gələndən, həddi buluğa çatandan, ölənə qədər səninlə yaşayan, hər bir halında, hər bir anında, hər bir məqamında səndən olan bir şeydir. Daima səninlə. Tövhid yoxdursa heç nə yoxdur. İnsana dünyada və axirətdə fayda verən onun tövhididir.